Bilik Fondunun təşkilatçılığı ilə Kitabi Dədə Qorqud və Henrik Friedrich von Ditz 200 mövzusunda beynəlxalq şagird konfransı keçirilib. Konfransın açılış mərasimində fondun icraçı direktoru Oktay Səmədov konfransın əhəmiyyətindən müxtəlif ölkələrin şagirdləri ilə birgə həyata keçirilməsi nəzərdə tutulan layihələrdən danışıb. Oktay Səmədov qeyd edib ki, konfrans iki bölmədə işini davam etdirəcək. Şagirdlər Kitabi Dədə Qorqud dastanı haqqında məruzələr söyləyəcək, müzakirələr aparacaqlar. Bədii hissədə konfrans iştirakçıları Dövlət Uşaq Filarmoniyasının və Bakı məktəblərinin hazırladıkları kompozisyaları izleyecekler.